Koronavirus pandemiyası ilə bağlı Azərbaycanda karantin elan edilsə də Sabunçu rayon mərkəzi poçtunda karantin qaydalarına əməl edilməyib. Poçta 190 manat yardımı insanlara karantin qaydalarına tam zil şəkildə ödənilir. Belə ki, insanlar arasında 1,5 metrli ara məsafə gözlənilmir, girişdə dezinfeksiya məhlulları yoxdur. 190 manatı da almağa gələn vətəndaşlarımız özləri də növbəlilik prinsipini gözləməyiblər. Ortalığa isə gördüyünüz mənzərə çıxıb. Milletten istemeyi sen yaratmalısın. Yoksa yarattı, hem ben de yaratmalısın. İki tane zarar çıkıyor benimle bıraksamadı. Bir kere zarzamadı, bir günde başlayınca kışkırırsa aslında. Ay hak ederim. Buraya jurnalist. Neden ne oldu? Problemimizi çırlandıralım. Böyle de bakıyorsa millet böyle. Ben kabağa seçiyorum. Böyle. Sen yarattın, sen ne şey yarattın? Virüsleri sen yarattın. Milleti sağlıksan hamısını içeri Ama sıkıldım ya.